Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evimiz satışa çıxıb. Evimiz Xırdalan şəhərində 119 nömrəli avtobus xəttindən yuxarı ərazidə yerləşir. Evimiz çox sərfəli, faizsiz daxili kredit şərtləri ilə satılır. Gördüyünüz kimi bura həyətiyyənin sahəsidir. Həyətinə maşın daxil olur. Birazdan sərfəli kredit şərtləri barədə sizə məlumat verəcəm. Çox təcili satılır. Gördüyünüz kimi ev kürsülü evdir. Şəxsi yaşayış üçün tikilmiş bir evdir. Evin yuxarı hissəsində navesi var. Ev sahibi maşın salmağa ehtiyac bilmədiyi üçün həyətdə belə bir şərait yaradıb. Gördüyünüz kimi evimiz 3 otaqdan ibarətdir. Hal-hazırda evdə yaşayış var. Bu hissədə pitminutka aparatı yerləşir. Podval hissəni görürsünüz. Artıq əşyalar yığmaq üçün kifayət qədər yeri var. Keçək evin daxilinə. Evimizin təmiri həqiqətən də yüksək səviyyədədir. Bu hissədə gördüyünüz kimi dəhlizimiz yerləşir. Bütün otaqların dəhlizə çıxışı var. Quraşdırılmış təptəzə mebel dəstini görürsünüz, mətbəx mebelini. Burada evin zal hissəsi yerləşir. Evin təmiri, şəraiti əladır. İşığı, suyu, qazı daimidir. Burada yataq otağımız yerləşir. Evdə mətbəx mebeli qalır. Şərtlərlə sizi tanış edirəm. 25 min manat ilkin ödəniş, yerdə qalan 25 min manatı da aya 500 manatdan ödəniş eləməklə əldə edə bilərsiniz. Burada daha kiçik bir otağımızdır. Sanitar qovşağı da təqdim edirəm. Ev həqiqətən də tam təmirli, tam şəraitlidir. Əlavə sualınız olarsa, qeyd olunan nömrə ilə əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın.